Ay Nazirlər Kabineti. Qabaqdan bu yeri qazıram. Bax bu yeri. O 190 manatı tapa bilmirəm burada. Bax nə olur acından öləndə. Kasıba deyirsiniz gedin torpaq yiyin. Torpağı qorumağa gələndə kasıbın balasını aparıb öldürürsünüz ki torpağı da elə kasıbın canı çıxmalıdır. Gəl tap ver da. 10 hektar yer veririksə gəl orada bizə gündəlik yox.